Sevdanız yorulmayasan. Keçən səfər birinci ilk qurbanımız kəsəndə də sən idin də burada. Namaz daha kəsdi, şəhid atası. Mən də soydum. Amma bunu özün kəsdin, eləmi? Papaqlı. Namaz kişi dedi ki, papağına göz papaz. Allah kəməlsin. As müəllim, Allah qazancınıza bərəkət versin. Amin. Allah pulunuzu, varınızı, dövlətinizi elə belə xeyriyə işlərində qismət eləsin. Ki gələsiniz öz elimizdə, öz obamızda. Bu elə belə şey deyil, mən hər bir zaman deyirəm ki, gedib başqa ölkədə pul qazanıb gətirib öz elində xərcləmək hər kişinin işidir. Doğrudur bu. Bəli, öz elində obasında gətirib bunu xərcləmək. Bu hər adamın işidir. Sağ olsun, var olsun. Buyunları bax burada indi ocaq qalanacaq, pişiriləcək. Burada işləyən fəhlələrə, əziyyəti olan insanlara bu qurban ətindən paylanılacaq. Ən azı bir 7 evə paylanılacaq ki, ona qalanı da burada kəsiləcək inşallah. 44 gündə kim verirsə ehsan. Bəli. Və bu 44 gündə kim ehsan versə bu şəhidlərimizin elə bir ki, ehsanı sayılır. Hər bir o şəhid bulağının yanında bir samavar qalıyıb. Orada bir çay ehsanı vermək, bax belə bir qurbanlar kəsib ehsanat eləmək. Elə bir ki, şəhidlərimizin il dönümündə təsadüf olunubdur, il dönümündə bax, belə bir ehsanata təşkil eləmək lazımdır ki, elə ümumi şəhidlərimizin adına, yəni ay Ağcabədi, Ağdam yox, Beyləqan yox, ümumi, elə 1-ci Qarabağda döyüş müharibəsindən bəri, 20 yanvar şəhidlərindən bəri nə qədər şəhidlərimiz var, hamısının adına bax, belə ehsanatlar verirsin inşallah. Allah qəbul eləsin. Sağ ol. Varımız da bax belə qalandı burada. Tilafət əmi, yorulmayasan. Sağ ol, sağ ol. Belə bir qurbanlar kəsilməyi, bax burada simava qalanmağı, bir sizin eyninizi açır mı burada? Qəşək, qəşək, qəşək. Yorulmursunuz siz? Əla. Belə olanda yox. Əla, əla, əla. Allah sizə dəymesin. Sağ ol. Elə olacaq ki burada. O qədər qurbanlar gələcək ki bura, o qədər qurbanlar gələcək ki, siz çatdırıb onu kəsib, kəsib, kəsməyə çatdıra bilməyəsiniz. Bu, nərat olun. Nərat olun. İnşallah. Nə pişirirsiniz? Qapağa qalxıq görək. Qurban əti, 7 evə haradasa paylanıldı burada işləyən insanlara. Rəhmət olan insanlara, usta köməkçilərinə. Bəli. İndi yemək də pişsin. Burada stol açılacaq. İnşallah. El birliyi ilə görüləniş bax belə sürətli gedəcək inşallah. Axsaqqal, cavan. Hər birisi burada, yəni lapatka götürüb işləyir. Bütün kənd cəmaatı. İcra nümayəndəmiz belə hər gün bizim yanımızdadır. Sağ ol Fərəc müəllim. Asif müəllim, bizim xeyriyyəçi qardaşımız hətta burada qürur duyur ki, mən də burada bir lapatka. Yormayasınız, Allah sizi yormasın. Allah köməyiniz olsun. O Dədə Qorqud kün olsundadır də, o tonqal qalyanında iki, ha? İldi, hamı köməyə gəlir. Bəli, bax burada artıq elə bir ki, tonqal qalanım. Hamı burada el birliyindən işləyir. Allah sizi yormasın.